kızıma ben iş tapa bilmirəm. Hara gedirəm rüşvət istəyirlər. Mən pensiyaçı adamam. Mən heç aldığım iğnə dərmanına mən pul çatdıra bilmirəm. Kanalımıza Şabran sakini Gülarə Bayramova müraciət edərək deyir ki, onun qızı Gəncədə ibtidai sinif müəllimliyi fakültəsini bitirib. Lakin qızının heç bir yerdə iş tapa bilmədiyini, işlə bağlı hara getsə də onlardan rüşvət istədiklərini qeyd edir. Məsələ ilə bağlı Şabran rayon icra hakimiyyətinə də müraciət etsə də heç bir nəticəsi olmayıb. Şikayətçi qızı ilə birlikdə imkanı olmadığı üçün yataqxanalardan birində qaldığını, imkanlı şəxslərdən isə onlara bir otaqlı evin verilməsini və qızının işlə təmin edilməsini xahiş edir. Biz də Kanal 13 ailəsi olaraq inanırıq ki, Azərbaycanın xeyirxah və imkanlı şəxsləri öz yardım əlini bu ailəyə uzadacaq. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Salam, mən Bayramova Gülarə Əlabbas qızı. 1954-cü ildə 12 iyul tarixdə fəhlə adətində anada olmuşam. Özüm adi təhsilli mühəndisəm, Neft Akademiyasını bitirmişəm. Mənim yeganə şikayətim odur ki, bu Şabran rayon icra hakimiyyəti heç bir işə baxmır, rayona gəlmir, oturur kabinetdə, ancaq ətrafını gözləyir. Mən sizdən, şərtim də odur ki, mənim yeganə qız evladım, Həsənova Kəmali Cəmal qızı, 1995-ci ildə Gəncə Məişət Xidməti Yaxınlığı Ümum Təhsil Məktəbində İbtidai Sinif Məlumiyyəti Fakültəsini bitirdi. Həmin bu qızım 3 il 6 ay təhsil alıb. Bu qızıma mən iş tapa bilmirəm. Hara gedirəm rüşvət istəyirlər. Mən pensiyaçı adamam, mən heç aldığım iğnə dərmanına mən pul çatdıra bilmirəm. Özüm yataqxanada yaşayıram, evim yox, eşiğim yox. Vallah belə pis çıxması, kimsəsizəm, heç kim kömək eləmir. Qonşuluqda bir oğlan uşağı var, Allah kömək olsun, vay oğlandır. Gördü, ağlayıram, sıxıram, dedi ki, nənə, mən sənə kömək eləyəcəm, yazığım gəlir sənə. Allah ona can sağlığı versin, uzun ömür versin. İndi mən xahiş eləyirəm. Nə olar? Bu kanal onu kümələ kömək eləsin. Balamın iş tapmasında. Nə olar? Özüm küçələrdəyəm. Bəlkə bir dənə imkanlı şəxslər mənə köməklik elədi, bir dənə otaq. Ölən günümdə meydim mənim axır öz otağımdan çıxsın. Özü də o yataqxanadakı otaq da mənim deyil. Bir nəfər kirayə verib, sağ olsun, Allah kömək olsun. Axı yazılı gəlib, bir otaqda ana-bala axır günümüzü keçirtirik. Mən inanıram ki, bu kanal 13 mənə kömək edəcək. Mən buna inanıram. Bu icra hakimiyyəti, Şabran rayon icra hakimiyyəti. Yenə də deyirəm, heç kimə kömək edə gələmir. Heç kimə kömək edə gələmir. Hörmətli prezidentimiz, Allah ona da can sağlığı versin. Hörmətli prezidentimiz yaxşı edir icra hakimlərini, hamısını dəyişir. O gün olsun bu Şabran rayon icra hakimiyyətini də dəyişsin. Bəlkə bizə də bir ağıllı, savadlı, siyasətçi, vicdanlı, insanpərvər, humanist bir adam gəldi. Biz yazıqları kimsəsizlərə, yiyəsizlərə sahiblik elədik. Mən ümid varam ki, qəbul edəcək söz. Mənim bu qızıma birinci iş, yalvarıram sizə, xahiş edirəm. Mənim bu qızıma iş tapılsın, işlə təmin olsun. Mən gözlərimi, mən bu ağır xəstəlikdir, bunu hamı da bilir. İndi təzə başlayıb Allahdan istəmişəm ki, ay Allah, mənə bir 3 ay, 5 ay, 2 ay bu qızım işlə təmin olsun, gözüm yolda qalmasın. Bilin ki, özünə görə yaşı da var. Subaydı, axı özü başını saxlasın. O heç kimə möhtac olmasın mənim qızım. Mən səbirsizliklə sizlərdən kömək gözləyirəm. Xahiş edirəm. Dönə-dönə xahiş edirəm. Allah sizin hamınıza kömək eləsin. Allah Taala sizin bütün arzularınızı yerinə yetirsin. Mənim valla rüşvətim yoxdur. Mənim pulum olsa mən elə iğnə dərmanıma verərəm. Özümü müalicə elətdirərəm. Daha nə deyim? Ancaq sizdən ümid gözləyirəm. Ancaq ümidim sizədir. Yalvar yuxarıda, Allah aşağıda. Qurban olum sizlərə. Köməyini gəliyim mənə. Bu Şabran rayonunda yoxdur. Qanun, qayda yoxdur. Yoxdur.